və yaxud da lap elə götürək Dəli Kürbədi filmi. Epizod, kiçicik bir epizodda çəkilmişdi. Amma bu, həmin o ayini həyata keçirərkən insanların əyləşərək çiyin ataraq rəqs eləmələri. Hamı çiyinini atırdı, rəqs edirdi. Amma Əli Ağa Ağayevin ifasında bu qeyri-adi görünürdü. Hamı kimi eləmirdi o bu hərəkətləri. Özünə məxsusluğu vardı. Əhməd Hardadır filmində yadınıza gəlir kassir obrazı. Deyilənlərə görə o kassir obrazı üçün xeyli axtarmışdı. Axtarışlar aparmışdı. Hətta 2 aya yaxın məşq etmişdi. Balaca bir epizod bunun nəyini bu qədər çalışmışdı, nəyi axtarırdı, maraqlıdır. Əli Ağa Ağayev hər bir rolu o dərəcədə əyninə ölçüb biçirdi ki, o rolun içinə sanki daxil olurdu. Hər biri çox böyük məşqlərin nəticəsində başa gəlmişdi. Ailə üzvləri söyləyirdilər ki, filmlərinə, tamaşalarına baxarkən atalarını tanımırdılar, sanki başqa bir insan idi. Əli Ağa böyük sənətkar idi və ən adi epizodu belə dəfələrlə məşq etməli idi. Bəs onun dublyajları, Dərviş Parisi Partladır bədii filmində Ədil İskəndərovun səsini Əli Ağa səsləndirmişdi. Məsələn, bizlər əlimizə həna qoyarıq, onlar qoymazlar. Biz məclisdə papaqlı oturarıq, onlar oturmazlar. Biz xorəyi əlimizlə yərik, onlar qaşıqla gəlir. Bizlərdə aşkara peşkeş almaq var, onlarda gizlin almaq. Biz hər zada inanırıq, onlar hər zada inanmırlar. Bizlərdə çox arvad almaq adətdir. Onlarda çox kişi almaq. Böyük sənətkar idi və mən bu böyük sənətkar, bu çox sevdiyim sənətkar haqqında ağız dolusu danışmağı özümə bir borc bilirəm. Filmlərdə onun tapıntıları var idi, özünə məxsusluğu var idi. Yalnız bircə filmin üzərində bunu söyləmək istərdim. Bizim Cəbiş müəllim, biz bu film haqqında sirdaş verilişi sizə təqdim etmişdik. Yadınıza gəlir Əli Ağanın bombardıman sanki başlayanda həmin o yerdən səsi, çığırtısı. Adamlar deyirlər, qapını ne işin var deyirlər? Hadi hansına düşman deyim bu qapını? Tez onu açın buranı, açın buranı deyirəm sən. Qonşu, ay qonşu, sən Allah aşkına. Orada ne edirsiniz? Adam rəhmət deyir, oğlu adam burada ne edir? Tez onu aç qapını, bombalar söküldü başımıza. Anas, ay kız, hara getir? Eşin üstümü istatmıştın, mənə bak. Bizim uşağı görməm sən ki. Ne uşaq? Mənim uşağımı deyirəm də. Uşağın olur belə. Qadam ağzı var. Doğan vaxtımdır. Tanıyan deyirəm də. Tanıyam, tanıyam. Amanət də bilir. Amanət demir. Bunlar təkrarsızdır. Bunlar hamısı Əli Ağanın özünün tapıntısı idi və insafən Həsən Seyidbəyli belə improvizələrə hər zaman imkan yaradırdı. Və bir də yadınıza gəlirsə, Mıqqını soruşarkən, axtararkən Mıqqını Fazil Salayev oynayırdı və onlar bir filmdə qarşılaşmışdılar. Mıqqı blok qapısının yanından keçəndə Əbülfəz onu nə cür saxlayır? Yaxasından tutur və onu blokun içinə çəkir. Bu sözsüz ki, Əli Ağanın tapıntısı idi. Doğrudan, hədsiz dərəcədə istedadlı və böyük sənət sahibi olan Əli Ağa Molla Cəbi tamaşasında özünü saxlaya bilmirdi. Gülümsünürdü, tez-tez gülürdü, gülmək tuturdu onu. Bu, ona xas xüsusiyyət deyildi. Amma Molla Cəbi tamaşasında Fazil Salayev elə oynayırdı ki, Əli Ağa özünü saxlaya bilmirdi, kənara baxırdı və gülümsünürdü. Eninə, meninə, meninə, ölə biliminəm. Yanınam, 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 yana bilminə. Yanaya bilminə, yanaya bilminə. Molla əmi, bir sözdən ne dediyənlər mən asıq olmursam. Ne gündüz yata bilirdim, ne gecen yata bilirdim. Halim onu bil, Molla əmi. Bəli. Mən kullarını hazır eləmişəm. Mənə bir ənac önünlə. Ölmə, ölmə. Mən sənə əlac eləyərəm. İnsana nə qədər böyük fitri istedad bəxş etmək mümkündür. O təhsil almamışdı. 7 sinif bitirmişdi, amma bu insanın içərisində nə boyda böyük ustalıq var idi. Komediya janrının müxtəlif hissələrini böyük bacarıqla ifa edirdi və zərrə qədər bayağılığa yol verməzdi. Onun bəxş etdiyi gülüş təbii bir gülüş idi. Belə insanlar, sənətkarlar 100 ildə bir dünyaya gəlirlər.
Əli Ağa Ağayev. Azərbaycanın görkəmli xanəndəsi Əli Baba Məmmədov kimi ona da sənət adamları əmi deyə müraciət edərdilər. Əsl əmi olardı. Qalanları hamısı özlərinə ad verənlərdi. Əmi, sağ ol, daha biz gedək. Nə, əmi? Xoş getdiniz. Bir dəri şeytan deyir, bunların ikisini də birdən alginar. Məclislərdən yan ötən adam deyildi və məclislər üçün açıq bir insan idi. Bir neçə nəfər dostlaşına çağırmışam. Bir balaca şadyanalıq eləyək. Qonaqların kimlərdir? Son filmdə rolu isə evlənmək istəyirəm. Və filmindəki Qaradavoy obrazı idi, Kərbəlayı Zal. Artıq onun üzündə, müəyyən mimikalarında o xüsusiyyət, xəstəlikdən əziyyət çəkməsi var idi. Amma necə mərdanə öz rolunu sona qədər məharətlə ifa etmişdi və deyilənlərə görə qızdırmadan əziyyət çəkirdi. O filmin çəkilişləri zamanı iynə vurub onu hətta çəkiliş meydançasına gətirirdilər. Məsələ onlar güllə tapır. Tüfək tapır, tapanca tapır. Sən bir pasti bomba da tapmamışsan. Ya sən rüşvət alırsan, ya da ki qocalır, zay olursan. Əgər iş belə geçsə, sənin loku da hapisleşməli olacaq. Əgər iş belə geçsə, sənin lafında hapisleşməli olacaq. Onun özünün səhnə fəaliyyəti, onun özünün rolları, aktyorluq sənətinə olan münasibəti, filmə, tamaşaya hazırlığı, hazırlıq mərhələsi bəzən həftələrlə, aylarla buna vaxt sərf edirdi. O, bugünkü sənətkarlar üçün, gənc aktyorlar üçün bir örnək olmalıdır. Və son süfrə arxasında oturmağı Bakı bulvarına təsadüf edib. O zaman Bakı bulvarında Qağay kafesi var idi. Əyləşmişdilər, Əli ağa hər zaman olduğu kimi məzəli əhvalatlardan danışır və ürəkdən gülürdü. Taleyin qismətinə bax. O, bu dünyanı da gülə-gülə tərk elədi. Gülüş üçün yaranmış, gülüş bəxş edən, insanlara sevinç bəxş edən, böyük sənətkarımız da bu dünyadan gülə-gülə getdi. Mən dramaturq Sərtər Ənaoğluyam. Hə, tanımamış olmazsan. Kim istəyirsən? Sənin qoşun bilmirsə, hardadır? Mən nə bilim, ay qardaş. Qonşu bəyəm gedəndə açıq verir ki, mən hara gedirəm, hardan gəlirəm. Mən nə bilim? Necə mən nə bilim? Necə mən nə bilim? Sən keçə hardasa bilmirsə, qoşun hardadır? Mən bəyəm gedirəm qonşubu ki, hara gedir, hardan gəlir. Bilmirsən, ha? Neymə, laf edirəm. Ayrı şeyləri bilirsən, bunu bilmirsən, ha? Ay kişi, əl çək məndən, bilmirəm ki, tardı getdi. Sənin adın nedir? Yox, adın nedir? Sən ölürsən, səni tazay sənmə sanmırsan. Məndən köpa yox, yox. Yaxşı. Yox, bir görüm, sənin adın. Əlçi, əlçi. Adana. 32 il keçib Əli ağanın vəfatından. Qəribədir, bu 32 il ərzində o nəinki azca da olsa unuduldu. Əksinə, onun böyüklüyü bugün daha çox hiss olunur. Və bir də qəribə bir taley vardı Ağayevlər nəslində. Üç qardaşın üçü də 71 yaş ərəfəsində dünyasını dəyişiblər. Burada da taleyin bir hökmü var. Çox qəribədir. Adətən qəbr üstündə insan niskinlə, kədərlə danışır. Amma Əli ağa o böyük sənətkarlardandır ki, hətta qəbr üstündə belə, onun son mənzilə yola salındığı yerdə belə bizim üzümüzdə bir təbəssüm var. O, bunun üçün illərcə çalışıb, insanlara sağlam gülüş nəsib edib və indi bugün də həmin o xoş təbəssümlə biz onun qəbrini ziyarət edirik. Allah xatirinə, Əli ağaya, Əli ağa deməyək, çünki o həqiqətən ağa idi. Öz sənətinin, yaratdığı obrazların ağası. Elə gəlin, beləcə də onu yadımızda saxlayaq. Əli ağa, Ağayev. Məşədi var, sən bilsə, xoş gəlib bizi şad elədin. Bir də görüm, nə oldu ki, nə oldu ki bizi yad elədin. Aşkı sən öl, mən səni hamıdan artıq yad elərəm. Sən bizi mənə ver günə, görməcə səni şad elərəm. Söylə görüm, sən mənə
içi doludur mu bu bile? Gelsen hemen kız verim, ne işin vardır dur ile. Akşi sen al, ben sana ne kadar desen pul veririm. Sen kızım bana ver yine, görünce seni şad ederim. Pul verim mi? Ver yine. Kız verersen mi? Veririm. Tez verim mi? Ver yine. Tez verersen mi? Veririm. De yine sen öl. Vur sen öl. Mesele ise. Ver elini. De yine sen öl. Vur sen öl. Mesele ise. Ver elini. Vay.